Tələbə qəbulu üzrə Dövlət Komissiyasının sədri Məlikə Abbaszadə iyulun 4-də Sumqayıt şəhərində vətəndaşları qəbul etdi. Qəbulda Sumqayıt şəhəri ilə yanaşı Abşeron, Xızı rayon sakinləri və həmin rayonlarda məskunlaşan Qubadlı, Zəngilan, Şuşa rayonlarından olan məcburi köçkünlər də iştirak etdilər. Ümumilikdə 20 nəfərin iştirak etdiyi qəbulda müraciətlər əsasən ali məktəblərə qəbul və buraxılış imtahanlarının məzmunu, ikinci ali təhsil almaq, tələbə qəbulu üzrə Dövlət Komissiyası tərəfindən nəşr olunan test kitabçalarının məzmunu, orta ümumi təhsil müəssisələri üçün dərsliklərin hazırlanması və digər məsələlərlə bağlı oldu. Qəbulda tələbə qəbulu üzrə Dövlət Komissiyasının səlahiyyətlərinə aid olmayan şəxsi xarakter daşıyan müraciətlər də oldu. Belə müraciətlər ünvanına çatdırılması üçün qeydiyyat alındı və nəzarətə götürüldü. Qalan suallar hansı ki aslıdır bizdən qəbul prosesindən əlaqədar, buraxılış imtahanlarından əlaqədar, o səçə biz ərzə verən insanların, müraciət edən insanların nəticələrinə baxırıq internetdə və cavabını veririk, onların nə dərəcədə ehtimalı var, demək, ixtisas seçimində iştirak edəndə hansı ixtisasları seçsinlər. Xatırladaq ki, Mərkəzi İcra Hakimiyyət orqanlarının rəhbərlərinin bölgədə vətəndaşları qəbul etməsi Prezident İlham Əliyevin tapşırıq və tövsiyələrinə uyğun olaraq həyata keçirilir. Sevinç İskəndərova, Vüsal Vidadioğlu, Arzum Nuruşzadə, Azərtac.